Bugün günorta saatlerinde cənub bölgesindeki meşə zolaqlarında yangın başlayıb. Yangının söndürülməsi istiqamətində lazımi tədbirlər görülüb. Yangın Masallı rayonunda yerleşen Qəriblər meşəbəyliyinin ərazisindən başlayıb. Alov mürəkkəb dağlıq relyefi əhatə etdiyi üçün yangının müəyyən hissələrinə yalnız canlı qüvvələrlə müdaxilə edilib. Yangın çətin relyefli ərazidə olduğuna görə hazırda onun lokallaşdırması bir qədər çətinləşib, amma buna baxmayaraq yangın söndürənlərlə yanaşı yerli sakinlər də yangın söndürülməsinə könüllü surətdə köməklik göstərirlər. Yangınlar meşəlik ərazidə yerləşən istirahət mərkəzlərinin bir neçə kilometrliyinə yaxınlaşıb. Əldə etdiyimiz məlumatlara görə hələ ki sözü gedən ərazidəki turizm obyektləri üçün hər hansı təhlükə gözlənilmir. Qəfil gördük ki meşədən yangın çıxdı. Qaçdıq gəldik bura ki nə köməkliyi göstərək. Gəldik gördük fövqəladənin işçiləri buradadırlar, söndürürlər. Hal-hazırda az qalıb yanığı söndürülməsinə. Yangının söndürülməsi üçün əraziyə Masallı ilə yanaşı Cəlilabad, Lənkəran şəhərlərindən də əlavə qüvvə cəlb olunub.